Salam, nasılsın vatanlar, değerli dostlar, hürmetli hanımlar ve beyler. Hoş gördük, akşamınız hayır olsun. Eğer buna hoş gördük ve akşamınız hayır olsun demek mümkünse. İşçilerimizin sayı günü-gündən artır. Artık bugünkü məlumatlara göre zelzeleden hələk olanların sayı 19.388 nəfərdir. Allah rahmet edersin, Allah xeyli yararlar var. Allah yararlara azı şifalar versin. Dostlar, bu günlərdə bilirsiniz ki, bizim bir nümrəli problemimiz Türkiyə, zəlzələ və qardaşlarımızın yaşadığı bu faciədir, fəlakətdir. Bu tək Türkiyənin fəlakəti deyil, bu insanlığın, dünyanın böyük bir faciəsidir. Əgər dünyanın ağlı olsa, bundan nəticə çıxarar. Bizə müharibələrə ehtiyac yoxdur. Onsuz da təbiət lazım gələndə və bizi bu qədər sayımız azaldır. Bir baxın, düşman olan dövlətlər belə uzun illər Türkiyənin əleyhinə təbliğat aparan Ermənistan belə nəhayət ki, başa düşdü ki, indi insanlıq məqamıdır, başsağlığı verir, yardım təşkil edir və s. Yunanistan dönənə qədər Türkiyə ilə az qala müharibə sərhədinə gəlib tutan bir ölkə bu günləri ona ilk yardım edən ölkələrdən biridir. Bu bizim hamımız üçün insanlıq dərsidir, dostlar. Bəlkə də bu məsələlər BMT-nin Təhlükəsizlik Şurasında, Baş Assambleyasında müzakirə olunmalı. Dünya yeni prinsiplərin qaydalarına idarə olunmalı. Çünki dünyamızı onsuz da təbii fəlakətlər kifayət qədər təhdid edir. Biraz da öz-özümüz bir-birimizə qarşı belə təhdid etsək, düşmənçil edəsək, yaşadığımız bu Allahımıza cənnət kimi yaratdığı yer kürəsini cəhənnəmə döndürəcək. Ukrayna'da olduğu kimi. İşçilərin sayı günü-gündən artır və gözlənilən daha çox işçilər olacaq. Biz zəlzələ ilə bağlı müəyyən fraqmentlərsə təqdim edeyim, ondan sonra davam edeyim və bugün dostlar, ümumiyyətlə zəlzələ məsələsi bitənə qədər Azər Film kanalı bu mövzudan danışacaq, çalışacaq ki, mümkün qədər canlı efir elan edək. Hər biriniz qoşulub öz sözü deyə biləsiniz. Bugün Türkiyəmizə maddi dəstəkdən daha çox mənəvi dəstəkdən lazımdır. Sizin deyəcəyiniz hər bir xoş söz oradakı fəlakətzadə qardaşlarımıza çox böyük təskinlikdir. İndi sizin sözünüzə, mövqeyinizə böyük ehtiyacımız var. Mən inanıram ki, xalqımızın, Azərbaycan insanının ürəyinin istisi bu soyuqda orada əziyyət çəkən, yaralı halda, torpaqlar altında bugün də yatmaqda davam edən qardaşlarımıza kömək olar inşallah. Bütün Azərbaycan bir nəfər kimi bu yardıma qoşur. Bütün Azərbaycan ayaq üstədir. Sağ ol, Kamran, sağ ol. Allah sənə var eləsin. Hara gedirəm, qardaş, mən sənin gözləm belə məclisdə, yatda, hər yerdə. Allah qalış, Allah qalış eləsin. Allah razı olsun, Allah Kamran, hamımızın, Allah hamımızın kömək olsun. Sağ ol, çox sağ ol. Allah hamımızla razı olsun. Hamımızla başlayın, istəyirəcək səkir. Sağ olsun. Qablaşdırılır, babura yığılır, buradan da göndərilir Türkiyəmizə. Allah hamısını sağır, sağ eləsin, var eləsin. Hamı bu bayraq qarşısında toplaşıb. Bax, bizi toplayan bu bayraqdır. Bu şəhid qanı ilə boyanmış bayraqdır. Allah xalqımıza bir daha bəla göstərməsin. Allah o şəhidlərimizi rəhmət eləsin. Dünyasını dəyişənlərə rəhmət eləsin. Hamı Atatürk'ün qarşısında, ətrafında toplaşıb. Bax, kardonlar gəlir qablaşdırmaq üçün. Kazan şəhəri Türkiyə səfirliyi, Türkiyəmin səfirliyi. Bax gəlir, Allah hamısını var eləsin. Allah əlizə qüvvət versin. Maşallah. Sağ olun, qardaşlar.
kim nə zəhmət çəkir, Allah kömək olsun. Allah buna görə verəcək bizə. Xətabaladan qutaracaq. Oradakı qardaşlarımıza kömək olacaq. Allah o dünyasını dəyişən qardaşlarımıza rəhmət eləsin. Bax, fədakar qardaşlarımız. Afiq bəy, Allah canını sağ eləsin. Bax, burada bütün bazı qardaşlarımız, tüm şahıları, fərq eləməz müsəlman qardaşlarımız. Hamı həmrəkdir, hər kəs həmrəkdir. Ki verin, hamı gəlir. Hərə gücü nəyə satır? Paketləşdirmə işləri. Sənədləşdirirlər, paketləşdirirlər, göndərirlər. Qurban bəy, bax, xalqın böyüklüyünə baxın. Burada bütün türk dilli xalqlardır. Bütün xalqlarımız var. Azərbaycanlarımız bayağıdır. Baxın, şəhirin içindəyik. Allah hamısını var edir. Yusuf. Вот мы приехали с Халидом. И столько цветов, столько надписей. Ой, столько машин приезжает, все разгружаются. Тут Халид готовит флаг Азербайджана, чтобы повесить. И тут тоже написано: память о вас никогда не умрет. Да, хотите повесить? Да. И там все еще с собой посольство. Разрешат. А мы же были у них только что. Когда? Вот только что, когда паспорта показывали, все разрешили. Звонили, не надо спрашивать. Звонили, не надо спрашивать. Никто вам разрешал. Ağır yazıcı sağ olun, ben həqiqətən bir çətin gündə bir olmağı bacarıq, kaşı bizə həmişə belə olaydıq. Allah bütün yardım edən ölkələrin kömək olsun. Qardaş, həmişə belə olmuşuq, belə elə, həmişə belə. Sadəcə olaraq rejim, danışıcam var, təsmin. Мы разделяем вашу боль. 6.02. Наш муж шаловался. Ой, Господи. Koyma lan. Koyma lan, çekil. Kazanda deməli konsulluğun karşısına buradaki Azərbaycanlılar, ümumiyyətlə hamısı, qeyri Azərbaycanlılar da, qeyri müsəlmanlar da orada gelib gül dəstələr qoydular, rəşli qoydular. İçəri. Deməli, Xalid bəydir. Sağ olsun, salam deyirəm buradan da gedib başsağla verirlər. Ayrıca sən başına dönün. Sağ olun, sağ olun. Allah var eləsin. Biz birinci yığdıq barxanaları. İkinci yığırıq ikinci əl paltarları, yəni tam təzə olmayan paltarları. Üçüncü yığışıq təmiz paltarları, mağazin mallarını. Ən axırda da yığışıq produktumuzu. İndi produkt yenə gətirəcəklər. Sağ olsun, bir iki adam deyib alıb gəlirlər. Yəni yarım saatda biz işimizi qutarırıq. Xoş gəlibsiniz, Allah, Allah köməyinizdə dursun. Sağ olun, var olun. Allah var eləsin.
Bunlar hamısı bizim komşulardı. Bak bizim yaxşı günümüzdə, pis günümüzdə biz bir ailəyik. Bütün rayonlar koşulub da bu yardıma. Hayat tutacak. Adamlar öz evlərini ambar ediblər. Asakasan birden çay iç. Başın bir çay içsin kızım. Anurla. Başı. Ağa buzunla koy hamsını. Unmuş hoşumuzunla koy üst üste. Ha elə trambovka olsun ki koy tutsun da maşınla da. Bir nəfər xar kömə eləsin ağa da. Xarda iki nəfər. Şoförden sağlar mı? Gələcəklər, gələcəklər. Bu saat kudalarım da gəlir. Nə qədər belə yardımla bağlı dostlar videolar göndərsəniz mən təqdim eləyəcəm. Bunların çox əhəmiyyəti var. Bunlar başqalarına nümunədir, başqalarını təşviq eləmək üçündür. Həm də tarix üçün bu lazımdır. Vaxtım çox. Hacan. Qoy qavaqdan döşəkləri yıxsınlar. Ağa da əziyyət çəkmək yığacaqlar. Hə, cavandan yığacaq. Atatürk 1921 yılında Nerimanov'a bir mektup yazarak borç para istemiş ve Nerimanov 23 Mart 1921'de Atatürk'e gönderdiği mektupta şunları söylemiş. Paşam, Türk milletinde bir anane vardır. Kardeş kardeşe borç vermez. Kardeş her durumda kardeşin elinden tutar. Biz kardeş halklarız. Her zaman ve her şartta birbirimizin elinden tutacağız. Bugün yaptığımız bir kardeşin yaptığından başka bir şey değildir. Türkiye başın sağ olsun. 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 Aslında bahsettiğim bir grup yardım için, Türkiye'ye yardım için. Bizim bu grupta sesimize toplu ses geldi. Allah razı olsun. Toplu adamlar koşuldu, takip etti bizi. Ve bu yardımda da koşulup, biz paralar topladık. Sağ olun. Bazı eşyalar da topladık. Sağ olun. Bu paralar toplanıp ve gönderildi. Sağ olun. Yönetimliğin kısacına uçun. Bizim grupta Kazan'da olmayan insanlar da var. Yani ayrı şehirlerden, Rusya'dan, Belarus'tan, Azerbaycan'dan olanlar var. Ve onların isminden bugün burada her adam gelebilir. Onların isminden bugün geldik. Ben bu bildiğini size vermek istiyorum. 575 kişimiz var grupumuzda. Bir gün ertesinde buluşturuldu. Bu paralar toplandı. 1 milyon rubla burada. 555 rubla. Başka bir gün. Yok, aynı grupta. Aynı grup. Yani bir defaya bir karttan ondan artık götürme olmuyor. Sonra bu toplanıyor. Evet. Yine toplanıyor. Bu da şirket adından gitti. Burada da 100 bin. O da ayrı. O da bu gruptan gidiyor ya. Kazanında soydaşlarımız grup yaradı. WhatsApp grupları, grupta da pul yığılırlar. Fabrikasını təqdim edirlər konsula səfirliyə. Gəl bura Türkiyəyə. Ben söylerim bunu. Gelin bakalım. Sağda insanlar. Tamam. Sanmasınlar yıkıldık. Sanmasınlar çöktük. Bir başka bahar için sadece yaprak döktük. Hadi bak kurban olduğum millet. Noxçıvan xalqını baxın. Axırı görsən mi maşınların, kardeşlerim? Baxın, kurban olduğum Naxçıvan xalqıdır, bax. Hamısı maşının axırı görsənmir. Bu qarda, bu boranda. Maşınlara bax, topba dolu maşınlar, bax. Baxın, bax qardaş. Gör, nə təri millət, qarda, boranda. Hamısı, baxın, baxın, cəmal. Baxın, Naxçıvan xalqı. Bax qardaş, kurban oldum, bax. Bax, tırranla, tırranla, baxın, baxın.
Kardeş hamısı haktı, hamısı haktı, millettir. Bakın bak. Çöğür ta ahırı yok de bak. Bak bu da bak karda, baronda, bütün kardeşlerimiz haktı, bak Naxçıvan halkıdır. Hamısı. Bakın tırlarla, maşınlarla bak. Hamıta bütün Naxçıvan halkı, kara, barona bakmır. Burada hamısı yardım gönder. Kimin elinden ne gelir? Oğlan var taza dublonkasını gönderir. Her şey ne kadar. Alından gelanı, alından gelanı neyi var gönderir, neyi var. Neyi var, tezden, dünenden babeladı bu. Dünenden maşınlar, çatlardan, rayonlardan. Bakın, ahırı görsen mi? Bakın, bak kardeşlerim. Gör ne tarih noktasın, kurban olum. Her bir oğlanın, kişinin alından öpürüm. Anamızın, bazımızın alından öpürüm. Bura gönderen, yardımın, gönderen insanların alından öpürüm. Ahırı gelip de durup da prezidin yanında bak. Maşınlarıyla mallardı. Bak hamısı alınacak. Taza, yemek, erzak, paltar, produkt, her şey gönderir. Bak bu noktadan zamanı bak böyle zamanı. Çünkü neçinci mertebeni deşirik? Tutulan abla. Bu da Azerbaycan'ın nasıl? Işık geliyor mu? Çok güzel, ayrı bir şey. Gelir, ışık gelirdi, doğru. Aha, o bu yalan. Görür, gördüğümüz işi biz görürüz. Sen söyleyin. Tamam, tamam abla, tamam. Biraz çek, biz ne görelim, oradan görelim. Ay baba, diğer ne olsa elimi değil mi? Ne yapsın biraz, biz görebiliriz. Sakin, sakin. Şurada, dur orada. Sen burayı büyük, kırılmaz, biz görelim onu. Vur ona taraf. Gerek ya ışık. Sen böyle bük oraya doğru. Balkondan tarafını. Kamela. Kafasını koru. Kafası ya kafalarını koru. Sen onu elbiden hazır mı? Ha battaniye hazır. Onu verme. Dayat. Ya Allah. Ya Allah. Ya Allah. Ya Allah. Battaniye attım oraya da. Başını başla. Ya Allah. Başını tut aşağı. Yoksa çok uyut oğlum. Tamam. Battaniye uzat aşağı. Tamam. Dur. Su. Azərbaycana gedən xilas edicilər də Azər mətənlər yüzlərdən zaman xilas ediblər. Ya Allah. Çox görməyin, çox görməyin. Ya Allah. Başım dönüyor benim. Sakin ol. Su ver. Başka adam var soruşçu. Sakin ol. Yok, bu odada kaç tutuyoruz? Yalnız sen şuradan aşağı gönderin. Gel. Teyze çıkıyor mu? İyi mi? Öğrenci var mı abla orada? İki nefer edin. Tamam abi. Evet. Kaldıralım mı? Bak şuradan gel. Allah. Tamam kızım, tamam. Hadi gidelim gel. Gel gidelim. Hadi gidelim gel. Gel. Bana ne yok ya? Ha? Sesimi duyan var mı? Adın ne?
Arap mı? Suri. Ahi. Sıbah yiyici lafat. Sıbah. Rahat mısınız? Üstünüzde bir şey var mı hacı? Tamam hacı. Afat sabah gelecek sabah. Burada ev yanıyor. Ben bunu söndüreceğim gideceğim. Tamam. Söndürüyorum ben. Haydi Allah'a emanet babam. Sıkıntı yok değil mi? İyisiniz. Çocuk falan var mı? Çocuk var mı? Tamam babam. Ben buradaki ateşi söndürüyorum. Arkadaşlar, Hatay Payas MK Meteoroloji Limanı'na demir attık. Burayı hastaneye çevirdik. Gelin hocam. Merhaba arkadaşlar. Muğla bölgesinden gelen 65 kişilik gönüllü sağlık personeli ve gemi mürettebatıyla birlikte TCG Bayraktar gemisini ikinci basamak sağlık hizmeti verebilecek bir hastaneye çevirdik. Hatay 4 yol metalurji limanına demirledik. Hasta kabulüne başladık. Lütfen bu videoyu yayalım. Gelebilir misin? Sen gel. Sen gel. Gel. Gel hadi. Acele et. Gel. Bir bak geçemezsen geçme. Gel. Dur. Ambulanslı bir şey yok. Sakin olun. Dur. Dur. Diğer tarafını çıktı. Yok yok iyiler. Gel. Gel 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 gel. Gel hadi. Abi sen de geleceksin. Acele etme. Durun. Gel. Gel gel gel. Kollarını havaya kaldır. Abi ormana ver buradan. Gel. Bismillah. Tamam sakin. Gel. Gel. Gel sakin ol. Gel gel gel. Korkma gel. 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 Çık dışarı çık hava. Elmer. Dışarı. Çık. Çık. Gel. Annem var. Annen de alacağız gel. Annen nerede? Burada. Yaşıyor mu? Senin bir yerin sıkışık mı? Evet. Ayakları mı? Evet. Sen gel. Sen gel anneni de alacağız gel. Kardeşim var. Tamam gel. Sen gel. Komutan. Sen gel. Komutan. Gel. Gel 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 gel. Tamam. Gel. Sakin ol. Gel. Beraber. Gel. Sakin ol. Al battaniye al. Onu verme verme verme. Ya Allah ya Allah. Ya Allah, ya Allah. Battaniye yatın oraya da. Başını bas. Ya Allah. Başını tut aşağı. Yok sen. Battaniye uzat aşağı. Tamam. Battaniye uzat aşağı. Dur, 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 dur. Su, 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 su. Sakin. Ya. Başım dönüyor benim. Sakin ol. Su ver. Başka adam var soruşuyor. Merhamet duygusu sende yoktursa, tuttuğun orucun ne mânası var? Süfrende yoksula yerin yoktursa, bir ay aç kalmağın ne mânası var? Terazin çəkidə əyri çəkirsən, dilin zəhər kimi qəlb incidirsən, əlindən rüşvət alıb rüşvət verirsən, qıldığın namazın nə mənası var? Yalandan and içib al verilənlər, Allahdan xəbərsiz əyri gedənlər,
haqsızdan pul alıb haqlı edənlər, o hədsə getməğin nə mənası var? Haram pulları ilə vilat içənlər, yatımın haqqını bölüb yiyənlər, şərratı birinib bədbəxt edənlər, öləndə yasının nə mənası var? Namaz da, oruç da rahatdır qardaş, vicdanlı olmaq çətindir qardaş.